Gözəl səsi ilə bu günkü proqramımızda gözəl ifalar səsləndirəcək Siyavuş Quluzadədir dostlar. Xoş gəldin. Xeyir olsun, xoş gününüz olsun İbrahim bəy. Təşəkkür edirəm. Mən də sizləri, bax bu dəyərli sənətkar dostlarımızı salamlayıram. Bizi efir qarşısında izləyən 7-dən 77-yə dəyərli tamaşaçıları salamlayıram. Minnətdaram dəvətinizə görə. Mənim bax bu gözəl, sevilən, dəyərli mənim dostlarımla bərabər dəvət eləmişsən. Mən sizə sonsuz təşəkkür edirəm. İnşallah inanıram ki, bir-birindən gözəl nəğmələr səslənəcək. Qonaqlarımız da feyziyyəb olacaq. Təşəkkür edirəm dəvətinizə görə. Minnətdaram. Xoş gəldiniz. Siyavuş Quluzadə. Hey bizden ayağ keser gözler, dur gel nazlana nazlana. Aşık ile küser gözler, dur gel nazlana nazlana. Bizden ayağ keser gözler, dur gel nazlana nazlana. Hey aşık ile küser gözler. Bağban ne lazımdır mene, bağban ne lazımdır mene.
Arzum budur Arzum budur Ferhat sazın tarzan tarını itirməz Baş ağlı diz taqəti gözlə nurun itirməz İgid adı şair sözü Dağ vüqarı ocaq çözü Ofçu izi çeşmə gözü zirvə qarın itirməz Qartal zili durna teli Ceyran düzü sona gölü Bağban bağı bülbül gülü bağda barın itirməz Ata andı ana barı Qız isməti gəlin arı Oğul eldə etibarı yar da yarın itirməsin Qələmçəli deməz yalan Elə qarış ellə dolan Aqsaqqal da əldə olan ixtiyarın İtirməsin, itirməsin Xəstəyəm, gəl bir çarə qıl bu yazıq halimə, bu yazıq halimə Deyirəm xəstəyəm, gəl bir çarə qıl bu yazıq halimə Səndən qeyri gözəlim, loğman nə lazımdır mənə Sən gəl bir çarə sabiri Salma öz nəzərinlə, salma öz nəzərinlə Ruhu şad olsun, sabır əliyəm Deyirəm gəlsən bir çara sabiri Salma öz nəzərinlə Sənsiz bu qoca dünyada Deyirəm sənsiz bu qoca dünyada Devran nə lazım
Quluzadə. Bravo. Möhtəşəmsiz, möhtəşəm.